Məncə yeganə məyus edən Qarabağın qaranın gedişini ə, duyurduğu o paylaşımdır sosial şəbəkə hesablarından. Çünki bir sadəcə ə, foto, poster və üzərində sadəcə bir cümlə. Gələcəyə gələ, bizə kluba verdiyi xidmətlərə görə təşəkkür edirik, gələcək karyerasında uğurlar arzulayırıq. Məncə ə, bir video çar hazırlamaq olardı. Heç kim demir ki, burada böyük bir sənədli film hazırlansın. Ə, amma 30-40 saniyəlik bir video çar hazırlanıb qaranı məncə adına layiq, xidmətlərinə layiq yola salmaq olar. Çünki əminəm, sən necəsidir? Dövr multimediya dövrüdür. Qarabağ bu işlərdə bizəmişə deyirik ki, zəyifdir. Artıq böyüməlidir. Məsələn, həmişə deyirik ki, bu işlərdə ən yaxşı Neftçidir. Neftçinin multimediya işləri həqiqətən möhtəşəmdir. Neftçidir sabahdır, və və sabahdır. Məsələn, indi Qaspar Panadır, o 1 il idi müqaviləsi var. Iı, aldığı pulun yarısını təklif edirlər, müqaviləni pozmur bir il idi Havay pulqasandır. Bu il də yenə əvəzedicilərdə Qarabağ 2-də oynayacaq, oynamayacaq daha doğrusu. Adı orada gələcək, yenə o müqabilə ilə özünə çatası pul alacaq və bir il sonra Qarabağ yenə Gaspar Panadero şəklinin qoyub poster eləyib gələcək karyerasına uğurlar yazacaq. E, Qarayı da bu cür müsibət Gaspar Panaderodur. Məncə Qara e, daha yaşlı oynayır. Çünki bu futbolçu 18 ildi e, Qarabağın futbolcusuydu. Qarabağın şeyləndən çıxan futbolçu. Biz həmişə deyirik ki, e, yəni əksəriyyət də bunu deyir ki, Qaraq öz yetirmələri az oynuyur. Yəni Maksimdir, Qaradır. Bunlar təbii ki, e, başqa cür münasibətə layiqdir. Təqrüz 70 oyun keçirib komandada 14 ildir. Kimin e, 14-15 il komandadadır, 12-13 ildir əsas heyətdə oynayıb. Qarağəvin e, son 9-10 ildəki uğurlarına baxsaq, Çempionlar Liqası daxil daim əsas heyət üzvü olub. Yəni Qarağəvin ən önəmli parçasından biri olub, parçalarından biri olub və mən düşünürəm ki, e, Qarağəv mən olsam Qaran yerində, yəni bu qədər 14 illik xidmətindən sonra klub məni e, sadəcə bir şəkildə, bir cümlə ilə yola salsa, mən çox məyus olardım.